Salam millət, bugün sizinlə birlikdə Telegram kanalında öyrədəcəyim modeli trade eləyəcəyik. Deməli millət, indi market 2 level alıb, əslində buradan tam olaraq mən marketin əməliyyata daxil olmalıydım. Sadəcə, yəni qrafiki indi açdım, biraz gec gördüm. Ona görə də millət, deməli, bu əməliyyat almaya da bilər. Yəni, alsa nə gözəl, alsa buradan hədəfim buradır, birbaşa targetim buradır və take profit olacağına inanıram. Hətta %100 take profit olacaq. Yenə deyirəm millət, %100 sözünü niyə deyirəm? Yəni bu təbii ki, səhv düşüncədir. %100 deyə bir şey yox. Sadəcə yəni, güvəndiyimi göstərmək istəyirəm. Əməliyyat əslində burada FVG var. Qaçırmışam deyə buradan da daxil ola bilərəm. Amma FVG-lərdən daxil olmaq istəmirəm. Ə, Tam buradan əməliyyata daxil olmalıydım, onu da deyim millət. Yəni hal-hazırda mən əməliyyatda olmalıydım. Bu əməliyyatı qaçırmağı da istəmirəm, çünki gözəl əməliyyatdır və take profit olacaq. Qaçırsaq da heç bir şey. Amma siz yəni düşünün ki, əməliyyata daxil olmuşuq. Çünki tam buradan enter olmaydı. Yenə təkrar vururam. Və bu şəkildə market yəni biz əməliyyatda olaraq düşməli idi. Tamam. Stopumuz təyin olunub. Take profitimiz təyin olunub. Və bu şəkildə artıq əməliyyata daxil olmuşuq. İndi görək necə nəticələnəcək. Ona görə də səbirlə gözləyirəm. Limit alsın. Aldıqdan sonra verəcəyi reaksiya çox vacibdir. Vay vay, buradan almasa çox pis olar, çünki çox yaxınlaşıb. Fitilə təmas elədi əslində. Fitilə də qoya bilərdim, amma istəmirəm o qədər. Error böyük düşsün, çünki error normalda yəni bu qədər düşməsini istəməzdim. Hətta limiti burada atmağı düşünürdüm əvvəllər. Ona görə deməli millət, olduğu yerdə qalsın, toxunmayacağam. Alar əla, almaz. Problem deyil. Verdiyi reaksiya görə trade eləyərik. Onsuz qızılda hal-hazırda aktiv əməliyyat dəyərləndirirəm indi. Ya olmasa qızıl alacağıq, problem deyil ona görə də. Yəni burada məcbur əməliyyata daxil olmayaq. Amma çox qəşəng yerə qədər gəlib almasa pis olur. Hı -hı. Okay, mən qızıla baxım. Qızılda long düşünürəm. Hal-hazırki situasiyada. Və əməliyyata girməyi də düşünürəm, amma təsdiqlərimi versin. Ondan sonra. Əslində qızılda long düşünürəmsə, burada da long olmalıdır. Onu da deyim, yəni Enki ilə demək olar ki, hərəkətləri çox bənzəyir. Hı -hı. Çox pis yerdən döndü, deyim millət. Çox pis yerdən döndü. Yəni fitilə ata bilərdim limiti əslində. Amma istəmirəm, çünki qaydalara yəni pozmaq istəmədim. Əslində pozmuşam, çünki burada marketlə daxil olmaydım, amma yenə də yəni baxdıqda buradan kim əməliyyat alır? Deyəsən düşür millət. Biz siz düşür deyəsən. Yəni hədəfin alacağına belə deyim də burada əminəm. Buranın alacağına əminəm. Bizi əməliyyata alacaqmı? Yəni mövzu oradadır. Hə, bizi əməliyyata alıb düşsə mükəmməl. Yenə deyirəm millət, bax burada mən modelə görə burada əməliyyata girmiş olmalıydım. Təkrar deyim, sonra deyirsiniz ki, özün əməliyyata girməmisən. Yəni, girməmisən deyil, limit atmışam. Yəni alsa girəcək. Da bundan sonra açığı qayıtmasını gözləmirəm. Önəmli səviyyədən də 2 level'dan reaksiyamızı da alıb, yəni düşməsini gözləyirəm buradan. Amma biz siz mi gedəcək? Mövzu oradadır. Buralara limit atsam gəlib alacaq %100, amma bundan stopun bu böyüklükdə istəmirəm. Əslində bu fitili ata bilərdim. Fitili atsaydım, yox. Yox, səbirlə gözləyək. Yəni çox sərt axsa aşağı, indi bu hal-hazırki situasiya, misal üçün buraların aşağısına düşsə, daha limiti siləcəm, çünki ondan sonra qalxmasını gözləmirəm əslində buralardan. Amma dünənki əməliyyatda misal üçün qalxdı. O hər dəfəsində olmur. Burada normalda market bir tərəfə uçuş gözləyirəm. Yəni əsasən gözlədiyim budur. Market bir tərəfə sərt reaksiya ilə, yəni uçsun. Gözlədiyim budur. Gümüş yenə öz tempindədir. İnşallah əla. Break-even olunub. Öz tempində gedir. Görək Enki neyləyəcək.
Millət düşür artıq. Limiti silməyi düşünürəm açığı. Sadəcə, yəni bu əməliyyatı da siz ala bilərsiniz. Onu göstərmək istəyirəm ki, bu əməliyyatı da siz hər biriniz rahat şəkildə ala bilərsiniz. Sadəcə limit mövzusu var burada millət. Deməli almadı limitə. Almama səbəbi təkrar yenə deyim millət ki, mən burada aktiv əməliyyatda olmalıydım. Amma yəni gec gördüyüm üçün bu əməliyyatı qaçırmış oluram. Yəni mən qaçırmış oluram, yəni siz yox. Siz misal üçün bu əməliyyatı dəyərləndirə də bilərsiniz. Neçə ar verib deyək ona baxaq. Neçə ar verib? Yəni 2 ar təmiz şəkildə 2 ar verib hal-hazırda. Amma mənim hədəfim burada 4 ardır və 4 arı da verəcək. Yəni rahat olun, o take profit olması olacaq, yəni o problem deyil. Amma çox gözəl modeldir çünki yəni market yormur. Yəni take profit verməyə çox gözəldir. 5 dəqiqə baxdıqda, yəni sadəcə düşür market, yəni yorma məsələsi yox. Düzdür. Normalda daha sürət keçir. Bu gün nəsə ideal sürətdə axmadı aşağı, amma hı. Limiti silməyi düşünürəm millət. Çünki da bundan sonra qalxmasını istəmirəm. Çünki demişdim az öncə ki, buranın aşağısına düşsə, limiti bağlayacağam. Amma bu əməliyyat yenə də alınmış bir əməliyyatdır. Və bu dərsliyi də mən Telegram kanalında ödənişsiz şəkildə öyrədəcəm millət. Ona görə Telegrama gəlməyi unutmayın. Backtestini də atacağıq birlikdə. Sonra əməliyyatları da alacağıq. Qrupa eyni vaxtda göndərəcəksiniz ki, mən aldım və s. Ona görə də və datasını yəni birlikdə yığacağıq, onu demək istəyirəm. Mən səsi bağlayım, çünki qızılda əməliyyat alıram indi hal-hazırda. Siz videonu izləməyə yəni fokuslanın, əməliyyatın take profit olmasına baxın. Yəni rahat şəkildə take profit olmasına millət, yəni bu take profit olacaq, onu da deyim. Qızılda X düşünürəm, qızılda long düşünürəm. Çox fərqli biaslarımız var NQ ilə. Amma hələ ki təsdiqlənməyib. Təsdiqlənsə long düşünəcəm. Təsdiqlənməyib deyə gözləyirəm. Millət videolarda ola bilsin bu bölmələri kəsdim ki, yəni danışmadığım ərəfələri, çünki editləmək istəmirəm. İstəyirəm ki, şəffaf şəkildə görəsiniz. Əgər sizin üçün burada mənim limiti aldı, almadı fərq eləyirsə, yəni digər əməliyyatlarda gələn həftədən videoları o şəkildə çəkərəm. Yəni fərqi yoxdur mənim üçün. Çünki dediyim kimi mən qızıla başım qarışıb əsasən. Ona görə burada limiti unutmuşdum açığı. Yəni telefonda baxırdım, o da notebookda yox. Telefonda qızıla baxırdım. Notebooku biraz gec açdım, amma yəni NQ-nu unutmuşdum açığı. Çünki NQ-də fərqli fonla işləyirəm. Qızılda copy gedir. Axır qəşə gedir. Yəni onu deyim millət. Baxın burada əməliyyata almısınız deyirəm ki, mən bu əməliyyata girsəydim, yəni girsəydim dedi də millət limit atmışdım. Yəni özünüz də gördünüz, risk atdığım məbləği də take profitdə nəysə. Bura mənim olacaqdı target 1-im və break even olunacaqdı. Bura olacaqdı target 2-im. Amma bura %100 alınacaqmı? Yəni %100 deməyə, amma böyük ehtimal alınacaq. Ki, dünən dediyim əməliyyatlarda da necə oldusa, bu gün də elə olacaq. Hə, onu da deyim millət. Buradan əməliyyata girə bilərdimmi? Bax, buradan Quaterary Theory trade edənlər, hə, buralardan girə bilərdim. Onsuz da bunun üzərinə çıxmasını gözləmirdim. Amma yenə deyirəm, modelə sadiq qalmaq seçdim ki, qaçırmışamsa qaçırmışam. Yəni da ortadan əməliyyata girməyin bir mənası yoxdur. İndi qızıl istədiyimi verir açığı, biraz düşüb. Sonra qalxmasını gözləyirdim. Onu da eləmək istəyir. Onu eləsə, qızıla da bir gözəl əməliyyat alsaq. Qızılda da dedikdə NQ-da ola bilmədik. Yəni daxil ola bilməmişiksə. Düz daxil ola bilməmişik, amma market özü üçün gedib take profit verir. Modelimə sadiq qalsam take profit olaram. Bu məntiqi əslində bir tərəfdən yaxşıdır. Ki, yəni artıq modelim işləyir, hər şey gözəl və s. Mən də yaxında bugün ala bilmədim, amma sabah ala biləcəm məntiqini. Bir də belə bir şey deyim millət, unutmadan. Dəqiqə baxım. Əslində burada bağlanmalıdır, onu da deyim. Bu yüksəlişin, bax bu yüksəlişin 0.5-i buradır. Burada kar alımı olmalıdır mütləq.
Yəni amma indi biz burada kar alımı eləməmişik. Deməli millət, indi Nasdaq take profit olmaq üçün can atır. Biraz yordu. Yəni bu qədər gözləmirdim açığı. Düşünürdüm ki, daha tez take profit olacaq. O zamana qədər də bizim burada gümüş öz tempində.